Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 101, Sual 6. Bu sualımızda birbiriyle alakalendirilmiş figürler verilip, figürler arasındaki mantıki alaqanı müəyyən etməliyik. Biz nümunə üçün verilmiş ilk təsvirlərə baxsaq, oxun solunda görərik ki, 3 bucaqlı, 3 bucaqlının içərisində dairə, dairənin içərisində 4 bucaqlı verilib. Daha sonra oxun sağında figürlər öz yerini dəyişib. Yəni, ən kiçik figür olan 4 bucaqlı böyük figür olub, daha sonra dairə gəlir, dairə öz yerini dəyişməyib, daha sonra isə böyük figür olan 3 bucaqlı ən kiçik figura çevirib. Ona görə də biz nümunəmizə baxaraq sualı tapmalıyıq. Sualı taparkən diqqət edəcəyimiz məqam bundan ibarətdir ki, əvvəlcə ən kiçik figür olan 3 bucaqlı gəlməlidir. Görürük ki, C bəndində uyğunluq pozuldu. Həm A, həm də B bəndində ilk figurun uyğunluğu doğrudur. Daha sonra ortadakı figur gəlməlidir. Yəni, bu figur öz yerini dəyişmir. Yenə də ortada gəlir. Sarı rəngli figur gəlməlidir. Amma B bəndində kvadratın gəldiyini görürük. Bu doğru deyil. A bəndində ikinci figurun da uyğunluğu gözlənilir. Və nəhayət, ən böyük figur olan 4 bucaqlı ən kiçik figur kimi çıxış etməlidir. A bəndində bu uyğunluq da gözlənilir. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.